قُلِ اللّٰهَ أَعْبُدُ مُخْلِصًا لَهُ د۪ينِي Soruşurlar ki, bir işe başlayanda Allah Mehmet ya Ali ve bu cümle ifadeler işletmek caiz, yani doğrudur mu yoksa yok? Bizim dinimizde bize emir olunan hem Allah tarafından ve hem onun peygamberi tarafından en tekidli emir olunan şey Allah'a ibadet etmek ve ona hiçbir şey şerik koşmamaktır. Ve Allah'a olan ibadetle ibadet de cürbəcür növlere bölünür. Ve ibadetin cürbəcür növleri var. Ve o ibadetin en azametlilerinden de biri duadır. Yani Allah'a dua eləmək, Allah'a yönelmək, ona sığınmaq ve ondan təmenni eləmək. Ve bunlar hamısı özü özlüyündə ve bütövlükdə dua adlanır. Ve duanı başka şəkildə desək, dua həmçinin də çağırışdır. Dua çağırışdır ve ummaqdır. Ve ona göre Allah Teala Quran-ı Kerimdə buyurur ki, وَقَالَ رَبُّكُمُ دُعُونِ أَسْتَجِبْ لَكُمْ De ki, Rabbiniz deyir ki, mənə dua edin, mən də sizin dualarınıza cavab verim. Mənə dua edin, mən də sizin dualarınıza cavab verim. Və Allah Teala bizlərə ona dua etməyi əmr eləyir və dualarımıza cavab verməyi də öz üzərinə götürür. Öz üzərinə götürür. Ona görə duanın heç bir növündə, madem ki biz dedik ki, dua ibadətdir və ibadətə də haqqı olan sözsüz ki, Allah Teala'dır. Yəni burada heç kəs ixtilaf eləməz. Çünki elə biz şəhadət gətirilə nə deyirik? Lə iləhə illallah. Allahdan başqa ilah yoxdur. İlahın da bir mənası var, o da məbuddur. Yəni ibadət olunan. Dua da dedi ki, ibadətdir. Demək, Allahdan başqa heç kəsin ibadətdə haqqı yoxdur. Bu yalnız Allahın haqqıdır. Allahdan başqa haqq olan məbud bir ilah yoxdur. Ona görə duamızı da digər ibadətlərimiz kimi yalnız Allaha yönəltməliyik. Hətta istər orada Peyğəmbərimiz sallallahu aleyhi və səlləm olsun və yaxud da Ali ibn Abu Talib və yaxud da digər sahabələr və yaxud da siddiqlər, şəhidlər, salihlər. Və biz yenə də hamımız ixtilaf eləmirik ki, yaranan insanlar içində Adəmdən Xatəmə qədər ən şərəfli, ən üstün, ən əzəmətli insan Muhammed sallallahu aleyhi və səlləmdir. Yetər ki, Allah Teala onun barədə buyurur ki, وَمَا أَرْسَلْنَاكَ إِلَّا رَحْمَةً لِلْعَالَمِينَ Biz səni yalnız və yalnız aləmlərə rəhmət olaraq göndərdik. Buna baxmayaraq, və həmçində Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyur ki, Ənə seyyidü bəni Adəm. Mən deyir, Adəm evladlarının seyyidiyəm, yəni ağasıyam. Bütün Adəm evladlarının ağasıyam və seyyidiyəm və lə ubəli. Və bunlara baxmayaraq, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm nə buyurur? Buyurur ki, bəni İsrail, İsa'nı şişirtdiyi kimi siz də məni şişirtməyin. Deyin ki, Allahın qulu və rasulu. Ona görə şəhadətdə həmişə nə deyirik? Abduhu və rasuluhu. Və hətta rasuldan öncə birinci qulu deyirik. Deyirik ki, Allahın qulu və rasulu. Və həmçinin də Quran-ı Kərimdə bir ayə var. Bu mövzumuzda onu sizə oxumaq istəyirəm. Kəhf surəsinin axırıncı ayəsi. Allah Teala buyurur ki, Qul innəmə ənə bəşərun mislukum yuhə iləy. Allah Teala öz sevimli Peyğəmbərinə, Muhammed sallallahu aleyhi və səlləmə deyir ki, Əmr eləyir ki, de ki, yəni kimə? Bizlərə, ümmətə. De ki, mən də sizin kimi bir bəşərəm, sadəcə mənə vəhiy gəlir. Yəni, mən də sizin kimi bir insanam, mən də sizin kimi yeyirəm, içirəm, evlənirəm, yatıram, dururam, digər başqa təbii ehtiyaclarımı ödəyirəm. Sadəcə mənim də sizin aranızda fərq mənə vəhiy gəlməsidir. Və ənnəmə iləhukum iləhun vaxid. Sizin məbudunuz, ibadət edəcəyiniz yalnız və yalnız Allahdır. Yəni, Allahdan başqa sizin heç bir ilahınız yoxdur. Mən də sizin kimi bir qulam, sadəcə mənə vəhiy gəlir. Yeganə ilahınız Allahdır. وَمَنْ كَانَ يَرْجُ لِقَاءَ رَبِّهِ فَلْيَعْمَلْ عَمَلًا صَالِحًا وَلَا يُشْرِكْ بِعِبَادَةِ رَبِّهِ أَحَدًا Sizlərdən kim Allahla görüşəcəyinə ümid edirsə, Qoy salih əməllər etsin və Rəbbinə heç bir şeyi şərik qoşmasın. Heç kəsi şərik qoşmasın. Və burada peyğəmbərlər də, mələklər də, insanlar da, cinlər də, salihlər də, talihlər, hər kəs bura şamildir. Heç kəsi kim Allahla görüşəcəkdə ümid edirsə, heç kəsi Allaha şərik qoşmasın. Ona görə qardaşlar, biz hər hansı bir işə başlayanda istər ağır olsun, istər yüngün olsun, yalnız və yalnız Allahı çağırmalıyıq və Bismillah deyərək başlamalıyıq. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm, bu ki, Bismillahsız iş kəsidir, yəni yarımçıqdır, xeyirsizdir, bərəkətsizdir.
Ona göre bismillah. Peygamberimiz sallallahu aleyhi ve sellem bütün işlerin zikirlerle ederdi. Bütün işlerin bismillah ile başlayardı. Miniye minende, paltar giyinende, soyunanda, yerine girende, ayılanda, her hansı bir işi görmeye başlayanda, bir yere girende, çıkanda daima niyeti bismillah diyerdi. Ona göre kardeşler bütün hayırlar Allah'a yön, tek Allah'a yönelmektedir. Ve bütün hayırlar Allah'tan ummaqdadır. Ve bütün hayırlar Allah'a pənah aparmaqdadır. Necə az önce kardeş ayı okudu buradaki. Məyər Allah öz quluna yetməz mi? Məyər Allah öz quluna kifayet etməz mi? Həlbəttə ki, ey Rəbbimiz yetər. Həlbəttə ki, kifayet edər. Yetər ki, biz sənə tərəf yönələk. Həlbəttə ki, Allah Teala bütün güc və qüvvətin sahibi olan Allah'dır. Ve neyin ki Allah Teala bütün ve güc ve kuvvetin sahibidir ve Allah'a bağlı olmayan hiçbir güc ve kuvvet de yoktur. Ona göre biz sadece Allah'a yönelsek, Allah'a tapınsak, ona üst tutsak Allah Teala bize kifayet edendir. Allah Teala yeter. Çünkü mülkün sahibi olan Allah'tır. Ve buna her bir kez inanır ve iman getirip ki yerleri göyleri yaradan Allah'tır. Ve bu şeyleri yaratmakta Allah'ın hiçbir şeriki yoktur. Heç kəs deyə bilməz ki, kimsə Allaha kömək eləyib, kimsə Allahla yardımlaşır. Xeyr, Allah Teala ol deyir və olur. Nəyi istəyirsə ona ol deyir, sadəcə olur. Və əgər biz bilirik və inanırıq və etiqad edirik ki, bu kimi məxluqatların heç birinin yaradılışında Allahın tayı bərabəri yoxdur, necə ola bilər ki, Allahın hər hansı bir quluna kömək etməyə Allahın kiməsə ehtiyacı olsun? Hər şey vəkəllə. Yəni, qətiyyən belə bir şey ola bilməz. Ve mümkün değil. Ama görsen ki biz ne edirik? Bəzən başka cür düşünürük ki biz günahkar insanlarıq. Biz necə Allah'ın kapısına pənah aparaq. Onlar ki salih insanların, Allah'a sevimli insanların vasitəsilə pənah aparaq. Ve dünyalı misallar çekirik ki her hansı bir vəzifeli şəxsin yanına getmək için onun mavinlerin, filanların görmək lazımdır ki gedib onun yanına yetişək. Düzdür. Vəzifeli insanların yanına, şahların, məliklərin yanına belə gedib çıxırsan. Çünki niyə görə onlar səni tanımır, onlar səni bilmir və kimsə səni onlara tanıtdırmalıdır və onların buna ehtiyacı var. Onların buna ehtiyacı var ki, kimlərsə vasitəli geçsin. Lakin bizi yaradan Allahdır və yox yerdən bizi var edən Allahdır. Və Allahın ehtiyacı yoxdur ki, bizi kimsə tanıtsın. Allah Teala bizim hər birimizi, nəyin ki bizi dünyaya gətirən valideynlərimizdən, hətta bizi özümüzdən də yaxşı tanıyır. Biz qəlblərimizdə etdiyimiz niyyəti etməmişdən öncə Allah bilirdi ki, biz hər hansı bir niyyəti edəcəyik, hansı ki hələ qüçü bizim ağlımıza gəlmirdi. Ona görə ehtiyac yoxdur Allahla aramızda nəylərsə vasitə götürmək. وَإِذَا سَعَلَكَ عِبَادِ عَنِّي فَإِنِّي قَرِيبٌ Peyğəmbərimiz sallallahu aleyhi ve sellemlə soruşurlar ki, Allah yaxındır mı, uzaqdır? Yaxındır mı çağıraq, uzaqdır mı dua edək? Necə çağıraq Allah'ı? Peygamberimiz sallallahu aleyhi ve sellem Allah Teala peygambere verilen her bir suala, yani o ki sahabelerden sual yaranırdı, onu peygambere ərz edirdiler. Allah Teala bütün suallara cevap olarak deyirdi ki, de. De fulan şey belədir. Səndən heyz vardır soruşurlar, de belədir. Səndən fey vardır soruşurlar, de belədir. Veyahut da nə soruşurlar, de, de, de. Hamısına deyirdi. Yegane bu sualda. Allah'ın özü barədə soruşurlar da demir, de. Neyə görə? Çünki ehtiyac yoxdur vasitəyə. وَإِذَا سَأَلَكَ عِبَادِي عَنِّي فَإِنِّي قَرِيبٌ Qullarım məni səndən soruşurlar, demirdi, deyir ki, mən onlara yaxınam. Artıq vasitə itdi. Qullarım məni səndən soruşurlar, mən onlara yaxınam. Vasitə yoxdur. Mən onlara yaxınam. Ona görə qardaşlar, Allah Teala bize yakındır ve bizim her bir hareketimizi, sözlerimizi ve niyetlerimizi bilir. Ve Allah Teala bize olan rahmeti bizim analarımızın bize olan rahmetinden daha çoktur. Ve Allah Teala bizi tanıması bizim özümüzden daha çoktur. Ona göre yeter ki Allah'a üst tutaq ve arzularımızı, isteklerimizi, ihtiyaçlarımızı ve dertlerimizi ve serlerimizi ona havale eləyək, ona ərz eləyək ve ondan da olabilmez ki biz müqabilin görməyək. Madem ki Allah Teala özü deyir ki, dua edin, cevap vereyim, qullarım məni səndən soruşurlar, yaxınam. Demek ola bilməz ki, Allah Teala cevap verməsin. Yəni bizim elə bir Rəbbimiz var ki, biz elə bir Allaha və ilaha iman gətirmişik ki, o heç vaxt öz qullarına zərrə qədər zülm etməz və öz vədinə zərrə qədər xilaf çıxmaz.
Ona göre yeter ki biz tek olan Allah'a yönelək ve bütün ümidlerimizi ve arzularımızı ve isteklerimizi ona arz eləyək ve Allah subhanahu ta'ala isterim ki bizim bütün dualarımıza ve isteklerimize icabet etsin ve bizlere hidayet versin. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم